Sabirabadda camaatın banka qoyduğu pullar TikTok xərclənib. Xalqımızın TikTokla imtahanı gün keçdikcə daha da qəlizləşir. Bank Respublikanın Sabirabad filialında 8 əmanətçinin 160 min manata yaxın pulu yoxa çıxıb. Meydan TV yazır ki, bankın müştəri xidməti üzrə baş mütəxəssisi Rahil Hüseynov əmanətçilərin pullarını TikTok istifadəçilərinə hədiyə olaraq göndərməkdə günahlandırılır. Onun barəsində 158.969 manatlıq yeyinti ittihamı ilə cinayət işi başlanılıb.